Oktyabrın 2-sində Azərbaycanın Milan Expo 2015 Ümumdünya sərgisində iştirakı çərçivəsində Sokar günü keçirilib. Tədbirdə Azərbaycan Respublikası Dövlət Neft Şirkətinin prezidenti Rövnəq Abdullayevin başçılıq etdiyi nümayəndə heyəti, ölkəmizin İtaliyadakı səfiri Vaqif Sadıqov, nüfuzlu enerji şirkətlərinin rəhbərləri, iş adamları və jurnalistlər iştirak ediblər. Əvvəlcə Milan Expo 2015 Ümumdünya sərgisindəki Azərbaycan pavilyonunda 2016-cı ildə keçiriləcək futbol üzrə Avropa çempionatının kuboku qonaqları və futbol azarkeşlərinə təqdim edilib. Daha sonra Milan Expo 2015 Ümumdünya sərgisindəki Azərbaycan pavilyonu ilə tanışlıq olub. Diqqətə çatdırılıb ki, Heydər Əliyev fondu tərəfindən hazırlanan Biomüxtəlifliyin Xəzinəsi adlı pavilyon vasitəsilə Azərbaycanın tarixi və mədəni irsi, zəngin ekoloji, enerji potensialı və nadir biomüxtəlifliyi təqdim edilir. Milli pavilyonumuz sərginin iştirakçı ölkələri arasında ziyarətçilər tərəfindən ən çox bəyənilən pavilyonlar sırasındadır. Sokar günündə qonaqları salamlayan Rövnəq Abdullayev Milan Expo 2015 Ümumdünya sərgisində Azərbaycan pavilyonuna ziyarətçilərin böyük maraq göstərməsinin, ölkəmizi yaxından tanımaq imkanı əldə etməsinin sevindirici hal olduğunu bildirib. Azərbaycanın sürətli iqtisadi inkişafını əldə etdiyi uğurları, regionlarımızın tərəqqisini əks etdirən video çarxın nümayiş olunduğu tədbir, əməkdar artist Natiq Şirinovun rəhbərlik etdiyi Natiq Ritim qrupunun konsert proqramı ilə davam etdirilib. Sevda Cəfərova, Maqsud Dadaşov, Ümmət Məmmədov, Azərtac Milan.